imtahana düşen digər suallardan birini paylaşmaq istəyirəm. Funksiya mövzusu bildiyiniz kimi hər imtahana düşən mövzulardandır. Mütləq suallardan biridir demək olar ki. Gəlin, həll eləyək. Bizdən soruşur təpə nöqtəsinin koordinatlarını tapın. Əvvəlcə buradan A nədir? Mənfi 1 görürük ki, A x kvadratının əmsalıdır. Bunu yazaq. A-mız bərabərdir mənfi 1-ə. Bura kimi tamam. Bu gördüyünüz rəqəmlər x-in sıfırlarıdır. Yəni x1-imiz bərabərdir mənfi 2-yə, x2-imiz də bərabərdir 4-ə. Burada əvvəlcə V teoremindən istifadə edəcəyik. V teoremi bildiyimiz kimi kökləri cəmi bərabərdir mənfi B bölünsün A-ya. Deməli, x1 vurulsun x2-də bərabərdir C bölünsün A-ya. İndi əvvəlcə bunu yazaq. X1-im mənfi 2-dir. X2-miz də 4-dür. Bərabərdir. Mənfi B bölünsün. A-nın da yerində mənfi 1 var. Cavabımız alınır ki, B bərabərdir 2. Baxın, 4-dən 2 çıxdım. 2 mənfi B-ni mənfi 1-ə vuranda elə müsbət B eləyir. İndi X1 vur X2, yəni mənfi 2 vurulsun 4, bərabərdir C bölünsün A, yəni mənfi 1. Buradan alınırıq ki, C bərabərdir 8. İndi gəlin burada funksiyamızı yazıq. Fx bərabərdir. Funksiyamız necə idi? Mənfi x-in kvadratı üstə gəlinsin 2x üstə gəlinsin 8. İndi koordinatlarımızı yazaq. Necə yazırıq? Bildiyimiz kimi M-in düsturuna görə yazırıq. M nəyə bərabər idi? Mənfi B bölünsün 2A-ya. Yəni B-imiz 2 idi. Düsturda mənfi var deyə mənfi qalır yerində. 2-yə vurulsun mənfi 1. Cavab eləyir müsbət 1. N-imiz nə idi? 4AC çıxılsın B-nin kvadratı bölünsün 4A-ya. O da bərabərdir. 4 vurulsun mənfi 1, C-nin yerinə 8 qoyuruq. B 2 idi, 2-nin kvadratı elədi 4. A da mənfi 1 idi. 4 vurulsun mənfi 1. O da eləyəcək, mənfi 32 çıx 4, mənfi 36 bölünsün mənfi 4-ə, müsbət 9. Deməli, koordinatlarımız 1 və 9-dur. Cavabımız 1 və 9.